Böyük Britaniyada gün ərzində yeni növ koronavirusdan ölənlərin sayı 200-dən çox artaraq 1228 nəfərə çatdı. Qalan Newscom saytı xəbər verir ki, bu barədə Krallığın Səhiyyə Nazirliyi xəbər yayıb. Bildirilir ki, ümumilikdə COVID-19 virusuna yoluxmuş xəstələrin sayı ölkədə 19522 nəfərdir. Qeyd edək ki, Böyük Britaniya hökumətində etiraf edirlər ki, yoluxmuş şəxslərin real sayı təsdiqlənmiş halların sayından xeyli çox ola bilər. Çünki analizlər yalnız xəstəxanalarda olan pasiyentlərdə aparılır.